Mert Peşimon Mehmet İsmailoğlu bu video çekilişle Azərbaycan Respublikası Müdafiə Naziri General Polkovnik Zakir Həsənov cənablarına müraciət edirəm və nəzərinizə çatdırıram ki, cənab nazir, mən 11 may 2004-cü il tarixdə Azərbaycan Respublikası Silahlı Qüvvələrinin ordu sıralarından ehtiyata təxsis olunmuşam. Ehtiyata təxsis olunmağın səbəbi Azərbaycan Respublikasının hərbi xidmət keçmə haqqında əsasnamənin 158 nöqtə bir maddəsinə əsasən təxsis olunmuşam. Belə ki, mən ...2003 ilin dekabr ayının 6-sında batareya komandiriniz olmuş, mən batareya komandirim olmuş. Kapitan Mehman Haciyev ilə sərgənin qarşısında qarşılıqlı mübahisəmiz olub, yəni onun vəzifə səlahiyyətlərindən sui-istifadə edərək aşağı rütbəli və vəzifəli şəxsləri rəis heyətini təhqir edib. Məni təhqir edib və qarşılıqlı mübahisəmiz olub. Sonra Mehman Haciyev gedib bizim hərbi hissə, ən sadə hərbi hissənin komandiri Polkovnik Leytenant Zöyül Həsənov. Zöyül Həsənov raport yazaraq məndən şikayət etmişdi hərbi hissə. Hərbi hissə komandiri məni otağına çağırdı və mən o Mehman, kapitan Mehman Haciyev ilə mənim aramda olan mübahisəmizə görə mən 10 sutka həbs cəzası elan etdi və mən 10 sutka həbs dedim. Və göstərişə əsasən getdim, aidiyyatı, ləvazimatlarımı götürdüm və gəldim, həbsə getdim. 10 sutka həbs cəzamı çəkib çıxıb gəldikdən sonra mənim hərbisiyə gələndə mənim zabit dizili yoldaşlarım mənə dedilər ki, hərbisə komandiri sənə cinayət çaşdırıb və Sumqayıt Hərbi Prokuraturasına göndərib. Və mən otağa girdim, bu xəbəri işləndən sonra komandirin qəbuluna girdim və deyim ki, canım qalqına, dedim. Bir dənə cinayət işinə görə bir dənə cəza tərtib olunur. Bir insana bir dənə cinayət işinə görə bir cəza tərtib olunur. Və bu mən də 10 sutka cəzamı alıb gelib, cəzamı çəkmişəm. Mən yenidən cinayət işinin açılması qanuna ziddir. Və mənim cinayət işimə Sumqayıt Hərbi Məhkəməsində hakim Aflatun Qasımov tərəfindən baxıldı. Mən açıq məhkəmə keçildi və məhkəmənin sonunda son söz təqsirləndirilən şəxs qismində mənə verildikdə mən orada da hakimə də son söz olaraq dedim ki, möhtərəm hakim. Bir cinayətə görə bir səfər cəza, bir cinayətə bir dəfə cəza verilir. Və mənim də hərəkətlərimdə cinayət tərkibi yoxdur. Qarşılıqlı mübahisəmiz olub və hal-hazırda kapitan Mehman Haciyev ilə mənim aramızda olan münasibətlərimiz, səmimi münasibətlərimiz düzəlib və aramızda heç bir mübahisə xarakterli hərəkətlər olur. Və buna baxmayaraq hakim öz sözünün üstündə durdu və mənə Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 128.1 və 131.2-ci maddələri ilə təqsirli bilərək 6 ay həbs cəzası və 6 ay Cinayət Məcəlləsinin müvafiq bəlminə əsasən az ciddi cəzanı daha ciddi cəza ilə əvəz etmək yoluna mənə 70-ci maddəni tətbiq etdi. Və mən 6 ay şərti məhkumluq cəzası aldım, şərti olaraq. Və sonra məni hərbi xidmət keçmə haqqında əsasına məni 158B maddəsi ilə ordu sıralarından ehtiyata təqsir etdirir.
Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 83.2-ci maddəsində yazılır ki, cəzadan azad edilmiş şəxs məhkumluğu olmayan şəxs hesab edilir. 83.1.3-cü maddəsində yazılır ki, şərti məhkum edilmiş şəxslər barəsində sınaq müddəti başa çatdıqda məhkumluğu olmayan şəxs hesab olunur. 83.3.2-ci maddəsində yazılır ki, azadlıqdan məhrum etməyə nisbətən daha yüngül cəzaya məhkum edilmiş şəxslər barəsində onlar cəzanı çəkib qurtardığı gündən bir il keçdikdə məhkumluğu olmayan şəxs hesab olunur. Və mən 2004-cü ildə ehtiyata təxsis olmuşam, 2005-ci ildən bu günə qədər 10 dəfələrlə, 20 dəfələrlə yenilən hərbi xidmətə qəbul olunmağın barədə Azərbaycan Respublikasının Müdafiə Nazirliyinə rəsmi müraciətlər eləmişəm və bütün müraciətlərim öz həllini tapmamış qalıb. Yəni, bütün cavablarda mənə bir neçə kəlmə ilə cavab verirlər. Və mənim Müdafiə Nazirliyinə gələn bütün ərizələrin hamısında eyni sözlərdir ki, sizin yenilən hərbi xidmətə qəbul olunmağınız barədə aidiyyatı üzrə məruzə olunmuş, lakin müsbət qərar qəbul edilməmişdir. Bu gün Azərbaycan Respublikası Silahlı Qüvvələrinin hərbi xidmət keçmə haqqında əsasnamənin və digər hərbi qanun külliyyatının heç bir maddə və müddiyasında yoxdur ki, törətdiyi cinayətlərə görə ordu sıralarından ehtiyata tutulmadan ehtiyata tərxis olunmuş hərbi qulluqçular yenidən hərbi xidmətə qəbul olunması qadağandır və yaxud dolayısı ilə hərbi xidmətə qəbul olunma 158B maddəsinə, hərbi xidmət keçmə haqqında əsasnamənin 158B maddəsinə əsasən ordu sıralarından tərxis olunmuş hərbi qulluqçuların yenə hərbi xidmətə qəbul olunması qadağan edən heç bir maddə və müddəa yoxdur. Ancaq Azərbaycan Respublikasının digər qanun verdiklərində, qanunlarında var ki, bu günləri vətəndaşların müraciətindən baxılması haqqında qanunda da var, səhv eləmirəmsə, əgər bu günləri mənim yenə hərbi xidmətə qəbul olunmağımı qadağan edən, tutaq 158B maddəsinə əsasən, yerindən hərbi xidmətə qəbul olunmağımı qadağan edən hər hansı bir qanun yoxdursa, rəsmi qanun yoxdursa, onda bu məsələni qaldırılmış vətəndaşın xeyrinə həll olunmalıdır. Bunu Azərbaycan Respublikasının qanunları tələb edir. Ancaq bu qanuna zidd olaraq Müdafiə Nazirliyi qeyri-rəsmi bir qeyri-qanuni bir formada insanların cəmiyyətə adaptasiyasının qarşısını alır. Mənim bu günləri, mənim bura iş yerim. Mən Şəmkir rayon Qalib Allahverdiyev adına Ştəfatom orta məktəbində gənclərin çalışa qədər kadrlığı rəhbər işləyirəm və mənim pedagoji təhsilim var, işimdən razıyam, əmək haqqım qənaət bəxşdir. Yəni bu günləri mən işsizlikdən müraciət eləmirəm. Sadəcə olaraq mən özüm Kəlbəcər rayonundanam, doğulduğum, böyüdüyüm, yurdumu, yuvamı, elimi, obamı itirmişəm, düşmən tərəfindən işğal olunur. Və bu günləri bizim içərimizdə bir intiqam hissi var. Mənim yenidən hərbiyə qəbul olunmağımın məqsədi sadəcə budur. Mən üzr istəyirəm, hərbi xidmət bazar deyil, ticarət mərkəzi deyil ki, deyim, gedim orada bir mağazin, dikim içərisini doldurum, malla, ticarətlə pul qazanır. Hərbidə də mən bu maaş alacaq. Ancaq mən bir daha özür istəyirəm ifadəmi görəcəm anlardır. Bu günlər Azərbaycanda onlarla, yüzlərlə, minlərlə insanlar var ki, yenə öz müddətli həqiqi hərbi xidməti borcunu yerinə yetirməkdən boyun qaçırır. Yerli və aidiyyatı strukturlara kütləri küllü miqdarda rüşvət verilir, hərbidən boyun qaçırırlar, hərbidən yayınırlar. Və bu günləri bu ölkədə belə bir halın füsad aldığı bir halda geniş bir haldır bu günləri ki, ölkədə pulu ilə hərbi xidmətdən boyun qaçırmaq, rüşvət verilək boyun qaçırmaq. İnsanlar bu cür hərəkət etdiyi halda mən hərbi xidmətə can atıram, mənə imkan verilmək. Və mən Müdafiə Nazirinin müavini, demək, 05-i noyabr 2013-cü ildə 2 ay öncə mən Müdafiə Nazirinin müavini General Leytenant Çingiz Məmmədov cənablarının qəbulundur. General Leytenant Çingiz Məmmədov cənablarının qəbulundur. Və buna
burada dediğim sözleri dedim. İfade ettim ve Çingiz Məmmədov canavarı mənə yine qayıtdı ki, siz haqlısınız, qanunu yaxşı oxumusunuz, ancaq çox güman ki biz sizə yenidən bu cür cavab veririk. Yəni ki, sizin yenə hərbi xidmətə qəbul olmanız barədə aidiyyat üzrə məruz olmuş, lakin müsbət qərar qəbul olunmadır. Müsbət qərara hansı sənədə əsasən qəbul olunmadır? Mən özür istəyirəm, qərar qəbul edənlər Nostradamusa deyirlər ki, bunlar bilərlər ki, yəni bu yenilən hərbi xidmətə qəbul olunsa bu xidmət eləyə biləcək və yaxud eləyə bilməyəcək və yaxud necə nədir? Ancaq burada bir şey var, insanların cəmiyyətə adaptasiyasını qarşılamır. Əgər bu günləri mən hərbi xidmətə qəbul olunmuramsa, müharibə şəraiti yaransın, səfərbərlik yaransın, məni hansı sənədə əsasən yenə hərbi xidmətə çağıracaq? Onunla mənə nə deyəcəklər? Mənim əlimdə Müdafiə Nazirinin 30 dənə məktubu var ki, sizin hərbi xidmətə qəbul olunmanız barədə məruz olmuşlar ki, müsbət qərar qəbul olunmamış. Əgər bu günləri mən hərbi xidmətə qəbul olunmuramsa, və yaxud yararsızamsa, zəhmət çəksinlər Müdafiə Nazirinin aidiyyatı strukturları məni ehtiyata tərxis olmuş hərbi qulluqçularının sırasından çıxarsınlar, istefaya göndərilmiş hərbi qulluqçuları sırasından. Mən xahiş edirəm, cənab nazir, sizə bu video müraciətimi nəzərə alasınız. Müdafiə Nazirinin hüquq şöbəsinə tapşırıq verirsiniz, mənim müraciətim araşdırılsın. Təşəkkür edirəm.